44 günlük vətən müharibəsindən sonrakı dövrdə şəhid ailələri və müharibə əlilləri ilə bağlı geniş miqyaslı sosial dəstək tədbirləri həyata keçirilir. Həmin tədbirlərin davamı olaraq bugün ölkəmizin 24 rayonunda 60 fərdi ev şəhid ailələri və müharibə əlillərinə təqdim olunub. Qeyd olunub ki, xalqımıza möhtəşəm zəfər sevinci bəxş edən qəhrəman şəhidlərimizin ailələrinə, müharibədə sağlamlıqlarını itirmiş igid hərbi qulluqçularımıza daim xüsusi diqqət və qayğı göstərilir. Onların sosial müdafiəsi, o cümlədən mənzil-məişət şəraitlərinin yaxşılaşdırılması istiqamətində ardıcıl olaraq mühüm addımlar atılır. Bu qəbildən olan vətəndaşlara bu il üzrə 1500 mənzil və fərdi ev verilməsi nəzərdə tutulub ki, artıq 900-dən çoxu təqdim edilib. Onlardan 500-ü regionlarda inşa edilən fərdi evlərdir. Yeni fərdi evlərdə ailələrin rahat yaşaması üçün hər cür şərait yaradılıb. Bu günləri mənim dövlət başçısı mənim uşağıma elədiyi hörmət, verdiyi qiymət, tikdiyi hədiyyə əvə açılışıdır. Mən o açılışa gəlmişəm, istəyən dostlarımla, qohum ağrəbəmlə. Sağ olsun, var olsun. Allah bütün şahidlərimizə rəhmət də eləsin, valideynlərinə səbir versin. Bizim qardaşımıza tikilən bax, bu gözəl bir tam şəraitdir, mənzildir. Dövlətin daimi qarşısında, nəzarətində olmuşuq. Buna görə də biz dövlət başçısına təşəkkürümüzü bildiririk. Müharibə dövründən sonrakı dövrdə 3900 mənzil şəhid ailələrinə və müharibə əlilərimizə təqdim edilmişdir. O cümlədən maşınların təmin olunması, yəni müharibə əlilərimizin maşınla təmin olunması da proqram həyata keçirilir. Hər iki proqram davam etdiriləcəkdir. Cənab Prezidentin bütün tapşırıqları müvafiq qaydada və uğurla həyata keçiriləcəkdir.